Aslında Azerbaycan son aylarda çok ciddi beynəlxalq təzyiqlər altındadır. Biz il ərzində demək olar ki, ötən il ərzində çox danışmışıq bu barədə. BMT Təhlükəsizlik Şurasında da dəfələrlə biz təkilənmişik, ağır qınaqlara məruz qalmışıq. Beynəlxalq Cinayət Məhkəməsində bizimlə bağlı vaxtaşırı məsələlərə baxılıb və bir sıra hallarda əleyhimizə qərarlar çıxarılıb. Avropa Birliği Parlamenti ötən il iki dəfə Azərbaycanla bağlı sərt qətnamə qəbul edib. ABŞ Konqresində, Senatında Azərbaycanla bağlı çox tənqidi müzakirələr keçib, hətta əleyhimizə qərar da qəbul edilib. Avropa Şurası tərəfindən çox sərt mövqelər ifadə olunub Azərbaycanla bağlı. Dünya mediası, beynəlxalq təşkilatlar Azərbaycan hakimiyyətini çox sərt şəkildə tənqid edib. Bunların hamısı Azərbaycanı o beynəlxalq təcridə doğru aparıb və hətta İlham Əliyev bu çıxışında da siz yəqin ki, onu diqqətinizi cəlb elədi, yoxsa yox, mən indi hörmətli izləyicilərimizə onun altını çizmək istəyirəm. İlham Əliyev hətta bu müsahibəsində Avropa Birliyinin Azərbaycana qarşı qaz embargosu tətbiq etməsi variantını belə müzakirə elədi. Yəni Azərbaycan hakimiyyətinin, şəxsən İlham Əliyevin qorxusu var ki, Avropa İttifaqı hətta Azərbaycan qazından imtina eləyə bilər. Düzdür, hələlik belə bir qərar yoxdur. Belə təkliflər var. Amma Avropa Parlamentinin sədri səviyyəsində artıq bu fikirlər səsləndirilib. Avropada bir çox siyasətçilər bu fikirləri səsləndiriblər və deməli ki, Avropa Birliyi mətbəxində bu variantlar müzakirə olunur. Baxın, Azərbaycan xalqını aldadırlar ki, biz Avropanın enerji təhlükəsizliyini təmin edirik, biz siz yaşaya bilməzlər, bizim bu qədər önəmimiz var, Avropa Birliyinin 6 ölkəsi bizim qazımızla yaşayır. Amma əslində nədən narahatlar? Avropa Birliyi bizim qazdan imtina edə bilər. Sanksiya məqsədilə. Təsəvvür edirsiniz? Görün iş hara gəlib çatıb ki, neçə ölkə var dünyada ki, ondan hətta neft, qaz almaqdan belə imtina müzakirə mövzusu olsun. Və bu o qədər ciddiləşib ki, İlham Əliyev özü müsahibəsində bunu tam ciddi bir variant kimi götür-qoy eləyir. Demək bunun mənfisini, müsbətini təhlil eləyir. Avropa nəyi itirər? Bu halda biz nəyi itiririk? Təsəvvür edirsiniz? Bir neçə il bundan qabaq bunu təsəvvür eləmək belə çətin idi. Görün Azərbaycan beynəlxalq siyasətində nə qədər geri gedib ki, Qərb dünyasından hansı məsafədə uzaqlaşıb ki, bu gün artıq hətta İlham Əliyev şəxsən özü də bu ssenarini tamamilə realistik qəbul edir ki, Avropa İttifaqı sanksiya məqsədilə Azərbaycandan qaz almaqdan imtina eləyə bilər. Təsəvvür elədinizmi? Biz hara gəlib çıxmışıq? Və bu vəziyyətdə də sizin dediyiniz kimi amma beynəlxalq siyasətdəki uğurlardan danışırlar. Hörmətli izləyicilər, mən sizə bu yerdə bir haşiyə çıxıb bir məqamı vurğulamaq istəyirəm. Sonra sualın cavabını mən izah eləyəcəm. Baxın, Azərbaycan iqtidarı, şəxsən İlham Əliyev həmişə çalışır ki, öz fikirlərini az məlumatlı insanlara təlqin eləsin. Kimin ki informasiyası boldur, demək ki, internet imkanları var, ailədə ən azı heç olmasa bir nəfər savadlı adam var ki, onları məlumatlandırır, müxtəlif baxışlardan xəbərləri var. O insanlara belə primitiv aldatmalar keçmir. Amma deməli, bütün ümid kimədir? İnformasiya blokadasında saxlanılan adamlara. Kimlərin ki alternativ informasiyaya çıxışı yoxdur. Ona görə də görün hansı üsulla insanların deməli gözündən pərdə asılır. Gözə kül üfürmək siyasətidir də bu. Ki biz də sən demə böyük bir xarici siyasət uğurlarımız var imiş. Neymiş bu? Azərbaycan Qoşulmayanlar Hərəkatının sədri olub. Bu Qoşulmayanlar Hərəkatı ilə bağlı bu 3 il davam elədi də bu təbliğat. Mən bir iki dəfə danışmışam. İndi çox qısa şəkildə keçmək istəyirəm bunun üstündən. Əvvəla bu Qoşulmayan Dövlətlər Hərəkatının lideri filanı yoxdur. Onlar adında göründüyü kimi qoşulmayanlardır. Onlar heç kimin dalınca getmirlər. Heç kim də onları təmsil edə bilməz. Oradakı sədrlik simvolikdir. Simvolik sədrlikdir. Və bu hərəkat kim tərəfindən yaradılıb? Deməli, Kuba diktatoru, demək və Yuqoslaviya diktatoru tərəfindən vaxtilə yaradılmış bir təşkilatdır. Bizdən qabaq sədr kim olub? Venezuela'nın diktatoru Maduro. Bizdən sonra deməli kim olacaq sədrliyi artıq olub? Uganda. Bizdən sonra bu estafeti bizdə el arasına deyirlər, dostunu göstər, deyim sən kimsən.
İndi baxın, bizdən əvvəlki isə deyir Maduro, Venezuela. Çoxmu böyük beynəlxalq avtoriteti olan dövlətdir Maduro'nun rəhbərliyi elədiyi Venezuela. Heç dünyanın 50-dən artıq ölkəsi heç onu prezident kimi tanımır. Amma baxın, o da sədr idi orada. Bəs indi bizdən estafeti alan Uganda, Uganda bu şərqi, mərkəzi şərqi Afrikada yerləşən bir dövlətdir. Mən çox uzun danışmayayım, ancaq iki dənə fakt deyim də həmin dövlətlə bağlı. Yəni bizdən sonra o sədrliyi kim ələ keçirdir? Yəni Azərbaycanlara elə təqdim edirlər ki, orada sədrlik daha belə NATO'nun da, BMT'nin də, Təhlükəsizlik Şurasının da belə hamısından üstün bir qurumdur az qala. Amma baxın, bizdən sonra o sədrliyi həyata keçirəcək Uganda'nın prezidenti 86-cı ildə silahlı yolla Uganda'da hakimiyyəti ələ keçirdiyib 38 ildir oturub orada tam avtoritar bir rejimdir. 38 il. Baxın, dünyada əksəriyyət tərəfindən sərt avtoritar rejim kimi qəbul edilən bir ölkədir. İqtisadi vəziyyətləri necədir? İndi bizim iqtisadi vəziyyətimizi bilirsiniz. Təsəvvür edin onlara ki, bizdən 3 dəfə pisdir. Bizim indi heç olmasam, deməli, formal da olsa gəlib çıxıb ümumi daxili məhsulumuz adam başına 7000 dollara yaxınlaşıb. Onların 2500 dollardır. Adam başına ümumi daxili məhsulu, yəni hətta Azərbaycandan da 3 dəfə yoxsul olan bir Afrika ölkəsi, hansına ki 38 ildir eyni diktator rəhbərliyi eləyir, seçki filan, çox partiyalıq filan yoxdur. Belə bir ölkə də indi o qoşulmayanlar hərəkatının sədridir də. İlham Əliyev orada sədr olub, bir müddətini artırıblar. Niyə görə? 80 ölkəyə kömək eləyib. Bunu kim istəmir ki? Amma mən soruşuram, o 80 ölkəyə kömək eləyib, onu PR məqsədi ilə Azərbaycan xalqına təqdim eləmək əvəzinə, Azərbaycanın 80 rayonuna kömək eləmək daha yaxşı olmazdı. Pulumuz var, ehtiyac da bizim millətimizin var da. Azərbaycan hansı vəziyyətdədir ki, dünyanın bütün yoxsul ölkələrini şefliyə götürsün, onları himayəsinə götürsün, onların problemlərinə sahib çıxsın. Nə var, nə var? İlham Əliyevin səlahiyyətini, o formal sədrlik səlahiyyətini bir ildə uzadacaqlar. Və ondan o PR üçün istifadə edəcək. Baxın, budur məsələ. Ona görə dedim ki, alternativ fikir olan yerdə bu hökumət heç bir təbliğat qura bilmir. Ona görə də medianı əzir, televiziyaların hamısını götürür nəzarətə, həmin o informasiyası məhdud insana bunu böyük bir xarici siyasət uğuru kimi təqdim edir.